Selam dostlar, bu videoda biz kvadratik köklər həqiqi üslü qüvvət bölməsinə baxacaq, mövzusunu alışmıyız. Deməli, birinci sualda bizə deyir ki, az sıfırdan kiçikdir, yəni A mənfidir. Mənfi o zaman kök altından çıxır ki, kökün içində də bir dənə mənfi olsun. Yəni burada diqqətlə baxsaq, cavab D görünər. Amma baxaq bir başqa bir metoddan, sıfırdan kiçikdirsə, A tutaq ki, mənfi 1-dir. A mənfi 1-dirsə A variantında kvadrat olduğu üçün müsbət edəcək. Amma kökün altında mənfi 4 qalacaq. Kökün altında mənfi ola bilməz. Eyni ilə B variantına diqqətlə baxsaq, kökün altında deyir ki, mənfi 1 olsun. Mən mənfi 1 qəbul etmişəm. Ola bilməz. C variantında deyir ki, mənfi 1-ə vuranda mənfi 2,4 kökün altında qalır. Ola bilməz. Y variantında mənfi 1-in kubu mənfi 1 eləyir. 3-ə vuranda mənfi 3 kökün altında qalır. Y variantında ola bilməz. Amma D variantında mənfi 1 qoysa, qabağındakı bu mənfi ona dəyib müsbət 1 eləyəcək. Yəni cavab D variantıdır. Bir sözlə, əgər A mənfidirsə, kökün altında A'nın qabanı bir mənfi atmalıyam ki, mənfi mənfiyə dəyib, müsbətə çevrilsin. Cavab D. Digər bir sual. Suallar asan görünsə də bu suallarda şagirdlər səhv eləyir. Yəni, fakt öz gözümdən görmüşəm, səhv eləyir. Bu tip suallarda isə ifadəni sadələşdirin. Adətən kökücə, kök 2-yə falan gətirmək lazımdır. Böyük bir ədədləri, yuxarını məsələn. Mən də buradan görürəm ki, 14-dür, 21-dir kök altında təbii ki. Bir də 63-dür. Bunları mən vuruq şəkildə yazsam, bu 14-ü mən yazsam, kök 2 vurulsun, kök 7 eləyir də kök 14. Bunu yazsam, kök 3 vurulsun, kök 7. 63-ü yazsam, kök 9 vurulsun, kök 7. Fikir verin. Kök 2 vur kök 7, kök 3 vur kök 7, çıxılsın var burada, kök 9 vur kök 7. Ortaq nə var? Hər birində kök 7 var. Mən də elə bu formada yazdım ki, kök 7-ni mötərizə xaricində çıxardım. Çıxardaq. Deməli, yazmalıyam kök 7 mötərizə xaricində. Deməli, kəsir qəddimi qoyum. Birincidə kök 2 qalıb, birincidə kök 2 qalıb, kök 2 üstə gəlinsin. İkincidə kök 3 qalıb. Kök 3. Çıxılsın var. Mən də çıxılsın qoyuram. Kök 9. Kök 9 nədir? 3 çıxır da kökün altına. 3. Və məxrəcdə olduğu kimi yazıram. 3 çıxılsın kök 3. Üstə danus çıxılsın kök 2. İndi fikir verin. Bunun sürətindəki bu hissə elə bu hissə deyilmi? Bu hissədir. Amma mənfisi ilə. Fikir verin. Burada 3-ün qabağında mənfi var. Burada müsbətdir. Burada mənfi kök 3-dür, burada müsbət kök 3-dür. Burada müsbət kök 2-dir, burada mənfi kök 2-dir. Deməli, mən bunu ixtisar aparıb, sürətlə bunu ixtisar aparıb, amma mənfi atmalıyam sürətə. Ya da məxrəc fərqi yoxdur. Onda cavabımız nə olacaq? Bərabərdir, mənfi burada qalan, yəni kök 7. Mənfi kök 7. Cavab budur. Deməli, mənfi kök 7. Cavab D variantıdır. Üçüncü sual. Baxaq nə tipdədir? Bəli, bu da çox rahat sualdır, amma səhv də eləyə bilən şagird məncə var. Baxın, mənfi 2-nin üstü cüt dərəcə. Nə olacaq? Müsbət olacaq. Onda, burada da cüt dərəcədəndir, fərqi yoxdur. Kökün altı onsuz da müsbətdə tək dərəcəndə olsa, üst cüt dərəcə olsa, onsuz da müsbət çıxacaq. Yəni, bir sözlə, buradan, baxın, bu ifadədən müsbət 2 çıxacaq. 4-lərə atacam, mənfisinə baxmayaraq, qabağına bir mənfi qoyurlar. Mənfi 2, bax, bu formada olur da, müsbət 2 çıxır. Amma tək dərəcədən kökün altında mənfi 8 veriblərsə, bundan mənfi çıxacaq. Gəlin belə yazaq. Gəlin belə yazaq. Bu birinci ifadədən, kəsir qatdı, birinci ifadədən mənfi 2 çıxır. Üstə gəlinsin. İkinci ifadəni 2-nin kubu yazıram. 8-i başı verin. Kökün altında birbaşa burada yazıram. 2-nin kubu. Kubundan kub gelir. İçərdən amma mənfi 2 çıxır. Mənfi 2 çıxır. Məxrəcdə 32-ni yenə yazıram 2 üstü 5. 2 verin, 2 üstü 5. Mənfi var. 5-ləri atıram, mənfi 2 çıxır yenə. Mənfi 2. Çıxılsın. Baxın, yenə cüt dərəcə olduğu üçün, cüt dərəcə olduğu üçün 6-ları atıram. Amma burada mənfi 2 olduğu üçün bir dənə qabağına mənfi atıb. 2 verin, belə olur da. Elə bir ki, mənfi, mənfi 2. Belə, bu formada. İndi bura hesablasaq, ehtiyac yoxdur heç aşağını hesablamağa. Çünki yuxarı 0 eləyir. Müsbət 2. Baxın, bura müsbət 2 eləyir. Çıxılsın, çünki burada mənfi 2 var. Çıxılsın 2. Bura
Bize ne verir? Sıfır verir. Sıfır da neyse böl sıfır elde edeceğimiz. Elə belə aşağıda hesablayaq. Mənfi 2. Bura müsbət 2 eləyir. Baxın, mötərizənin içində fikir verin. Burada mötərizənin içində fikir verin. Mənfi 2 mənfiyə dəyir, o müsbət 2. Onda çıxılsın 2. Aşağıda çıxılsın 2. Və cavabımız yenə deyirəm, yuxarıda sıfır olduğu üçün, bura sıfır olduğu üçün cavab sıfır olacaq. Yəni cavab A variantı. Sıfırı nə istəsən böl sıfır olacaq. Sonra dördüncü suala baxaq. Aha, yenə mənfi söhbətləridir kök altında. Adətən bunlar çaşdırır adamı, ona görə bu tip suallardan sağlarsın adamı. Deməli, biz diqqətlə baxırıq bura. Bizə deyir ki, x sıfırdan kiçikdir, yəni x mənfidir. Biz deyə bilərik ki, x mənfidir. Y sıfırdan böyüdür. Y müsbətdir. Buradan o nəticəyə gəldik. X mənfidir, Y müsbətdir. İndi baxaq. Baxın, birinci yenə. Burada bir kəsir xətti çəkirəm. Buradan baxıram. Bax, birinci bu kök altına baxıram. X mənfidir. Düzdür, düzdür. X mənfidirsə, X mənfidirsə, mənfinin kvadratı nə eləyir? Müsbət eləyir. Deməli, X-dan nə çıxacaq? Müsbət. Kökün altından çıxdı. Y mənfidir. Y mənfidir. Deməli, Y müsbət deyə daha doğrusu. Kökün altında deməli, X bu formada. X mənfidir. Məsələn, mənfi 1'dir. Mənfi 1'in kvadratı. Aha. Deməli, X mənfidirsə burada deməli. Müsbət çıxacaq. Çıxılsın. X yenə mənfidirsə X çıxacaq. Y kub müsbətdirsə oradan bir Y də çıxacaq hələ. İçəridə bir Y qalacaq. Çünki Y kubun Y kvadrat kimi yazsam, kvadratdan kök gedərək biri qalar içəridə. Aha. Və aşağıda da deyir ki X kök altında Y. İndi X kök altında Y-i çıxartsaq belə deyək, sürətdən ortaq vuruq kimi x kök altında y çıxarsaq, burada qalacaq 1 çıxılsın. 1 çıxılsın, deməli y 1 çıxılsın y bölünsün x kök altında y. X kök altında y-lər gedər, 1 çıxılsın y olar. 1 çıxılsın y olar. Burada bir səhv oldu deyə səhv eləmirəmsə. Baxın, burada x kvadratı bu köklə gedəndə mənfi x kök altında y olacaq. Mənfi kök altında x y olacaq. Kəsir xətti. Deməli, burada da x kvadratı var. Köklə gedəcək. Onda üstə gəlinsin. Belə deyək. Bu mənfiyə dəyəcək. Deyəm ki, mənfi x çıxardacağım. Mənfi x çıxardacağım. Və kök altında bir dənə y çıxardacaq. Bir dənə y qalacaq kökün altında. Niyə? Çünki burada y kubudur. Bunu elə bilin ki, y kvadratı vur y yazsam, y kvadratı gedər. Müsbətdə də, gedər. Yazlar y. Aha, məxrəcdə də yenə x kök altında y. İndi sürətdən yenə x kök altında y-i çıxarsam, x kök altında y-i çıxarsam, içəridə qalacaq mənfi 1. Fikir verin, burada mənfi 1 qalacaq. Deməli, üstə gəlinsin kök altında y. Kök altta y. Yox, kök altta y-i çıxarmışam da. Üstə gəlsin y, üstə gəlsin y. Mərtəzədən bağlayıram. Aşağıda da x kök altta y. Hə. Deməli, x kök altta y-lər buradan ixtisar gedəcək. Yuxarıda nə qalacaq? Yuxarıda qalıb bərabərdir. Mənfi 1, mənfi 1, üstə gəl y. Yəni, o da nə məkdir? Y çıx 1. Y çıx 1 aldım bu sualda. Cavab B variantı götürdüm. B variantı. Digər bir sual 5-ci sualdır. Aha, bu tip sualda kök altındakı bu 7,5-i mən bu formada yazıram. Kök altında 10'da 75 yazıram. Yaza bilərəm də, çünki 75-i 10'a böləndə 7,5 edir. Hə, sonra nə edirəm? Bərabərdir. 75-i də 2, 3, 5 formasında yazacağım. Çünki mənə onlardan verib. 2, 3, 5 formasında. Bu da nə deməkdir?
75 gəlin yazaqda. Onda deməli 25 vur 3 deməkdir də. 25 vur 3 deməkdir. Bu da nə deməkdir? 5-in kvadratı kök altında 5-in kvadratı vur 3 böl 10 deməkdir. Böl 10 deməkdir. Lapona ehtiyac yoxdur. Burada ixtisarımızı aparaq. 25 ilə 10-u ixtisar aparaq 5-ə. Aşağıda qalacaq 2, yuxarıda qalacaq 5. 5-i ixtisar aparsam. Bu da nə olacaq? Deməli kökün altında aşağıda 2, yuxarıda 5, bir də vurulsun 3-ə kökün altında. Aha. Bərabərdir, bərabərdir. Deməli bizə nə deyiblər? Bunu bu formada yazsaq ayrı-ayrı köklərdə. Kök 5 vurulsun kök 3, bölünsün kök 2. 2 verin. Burada veriləni, baxın burada veriləni ayrı-ayrı köklərdə yazdım. Kök 5 vur kök 3 böl kök 2. Yəni bizə də həmin o ifadələri verib də kök 2-ni də verib, kök 3-ü də kök 5-i də. Kök 5-in yerinə z yazıram. Kök 5-in yerinə z yazıram. Vurulsun. Kök 3-ün yerinə y yazıram. Kök 2-nin yerinə də x yazıram. Bax, bu formada bir cavab olmalıdır. Z vur y böl x. Z vur y böl x. B variantında verilib. Cavab B. 6-cı sual. Bu da belə qəribə görünsə də asan sualdır. Fikir verin. Biz demişik ki, məsələn, 2 üstü 3 mötərizədə üstü 3 olsa, burada verilmiş bu 3, bu 3-ə nə olur? Vurulur. Yəni yazılır bərabərdir 2 üstü 9. 3-3-ə vurdum. Bu prinsiplə bu suala baxsaq, görərik 3 üstü kök 2 üstə gəl kök 7, üstündə də kök 7 çıx kök 2. Deməli buna vurulacaq. Yəni ki, kök 7 çıx kök 2 vurulacaq kök 7 üstə gəl kök 2-yə. Buna da diqqətlə baxsaq, görərik ki, bunun qoşmasıdır. Biz də bilirik ki, burada a kvadrat üstə gəl b kvadrat, a kvadrat çıx b kvadratı düsturudur. A kvadratı çıxılsın b kvadratı. Yəni kök 7-nin kvadratı çıxılsın kök 2-nin kvadratı. O dediklərimizi yazsaq, 3 üstü mötərizədə kök 7-nin kvadratı, bir dənə mötərizə qoymalıyam, çıxılsın kök 2-nin kvadratı. Bərabərdir, bərabərdir. 3 üstü kök 7-nin kvadratı eləyəcək 7, çıxılsın kök 2-nin kvadratı eləyəcək 2. Bu da eləyəcək 3 üstü 5. 3 üstü 5 də bərabərdir 243 səhv eləmirəmsə. 243. Bu da olacaq harada D variantında verilib. 7-ci sual. Bu sualda da təəssüflər olsun ki, səhv eləyən var. Təəssüflər olsun. Deməli, mənfi, baxın, bir var belə. Mənfi 2 üstü 2. Bu müsbət 4 də bilirik. Bir də var mənfi 2 üstü 2. Bu da mənfisi qalır. 2 üstü 2 nə hesablayırsan? Eləyirsən 4. Mənfi 4 imiş. Bu da eyni prinsipindən. Bizə deyir ki, mənfi 2 üstü 6 bərabərdir. Mənfini saxlayıram. Mənfi mötərizənin içində deyil. 2 üstü 6-nı hesablayıram. 2 üstü 6 da bizdə deməli 64 eləyir. Yəni cavab mənfi 64. Mənfi 64 də bizdə Y variantında verilib. 8-ci sual. Aha. 8-ci sualda biz bilirik ki, biz bilirik. 8-ci sualda biz bilirik ki, kök 7-nin kvadratından nə olur? Kvadratla kök gedir, çıxır 7. Üstə gəlsin. Sonra kök 3-ün kvadratı, kök 3-ün mötərizə kvadratı eləyəcək müsbət 3. Çıxılsın. İndi bir dəqiqə. Mənfi 3. Mənfi 3-ün kökü ilə gedəcək. Mənfi 3-ün qabağına bir mənfi atılacaq. Elə bir kökün altında mənfidirsə, mənfi mənfi 3 olacaq. Belə olacaq. Onda müsbət 3 olacaq. Aha, müsbət 3 çıxacaq. Yəni, çıxılsın 3 qalacaq burada yenə. Çıxılsın 3. Və mənfi kök 7-nin kvadratı. Yenə. Mənfi kök 7-nin kvadratından da təbii ki, müsbət 7 çıxacaq. Ona görə üstə gəlsin 7. Bərabərdir. Burada üstlər fikir verin, gedəcək. 7 ilə 7 neçə edəcək? 14. Yəni cavab D variantı. 9-cu sual. Aha, burada biz mənfi söhbətlərinə baxırıq. Əgər mənfi isə tərsinə çıxır. Kökün altından fikir verin. Kökdən azad olanda tərsinə çıxacaq. Əgər müsbət isə olduğu kimi çıxacaq. Fikir verək. Fikir verək. Deməli 3 nə deməkdir? 3 kök altında 9 deməkdir, düzdürmü? Kök altında 9-dan kök altında 11-i çıxanda mənfi edir axı. Deməli birinci kök altında 11 yazmalıyıq. Çıxılsın 3 yazmalıyıq. Sonra burada çıxmadır, mən də çıxma qoydum. Baxın burada çıxmadır. 4 nədir? Kök altında. Bundan ümumiyyətlə özü çıxacaq, çünki burada problem yoxdur. Məhz müsbət də bu. Yəni mənfi çıxa bilməz. Olduğu kimi çıxacaq. Çıx 4
Sıx kök 11. Şiverin kök 11'ler burada islah oldu. Mənfi 3'dən də mənfi 4'ü çıxanda mənfi 7. Cavabımız mənfi 7 A variantı. 10-cu sual. Bu tip suallarda biz mərhələ-mərhələ kökün altından çıxarda-çıxarda, yəni sağdan sola doğru hesablamalıyıq. Sağdan sola doğru kökün altından çıxarda-çıxarda hesablamalıyıq. Yəni kök altında 32 çıxılsın, kök altında 41 üstə gəlsin, nə? 8. Niyə? Çünki 64'dan kökün altından çıxır. 8 çıxır. 64'ü hesabladıq. İndi bərabərdir. Kökün altında 32 çıxılsın. 41'in üstündə 8 gəlir neçidir? 49. Nəyin altında? Kökün altında 49. Ondan nə çıxır? 7 çıxır. İndi kökün altında 32'dan 7 çıxanda neçə eləyir? 25 eləyir. 25 kökün altında kökün altında neçə çıxır? 5 çıxır. Cavab C variantı. 11-ci sual. Bu tip sualları da mən kəsrlə yazıram. Yəqin ki, elə yazırlar. Deməli, kökün altında 10'da 144. 10'da 144. Çünki 144'ü 10'a böləndə 14.4 eləyir, alınır. Üstə gəlsin, kökün altında 10'da 64. Çünki 64'ü 10'a böləndə 6.4 eləyir. Bərabərdir. Bunu da eyni məxrəzdə yazıram. Yəni, kökün altında. Kökün altında. 10'da, daha doğrusu kökün altında 10'da. Eyni məxrəzdə deməli, kök 144. Kök 144. Üstə gəlinsin, kök 64. Üstə gəlinsin, kök 64. Belə yazandan sonra bərabərdir. Kök altında 10 qalır məxrəzdə. Kök altında 10. Sürətdə fikir verin, kök altında 144'dan 12 çıxır. Kök altında 64'dan 8 çıxır. Yazırıq 12. Üzülü sayın. 12 üstə gəlsin 8. Bu da neçə eləyir? 20. 20 bölünsün kök altında 10 aldıq. O cavab variantlarda fikir verin. Yoxdur. Niyə? Çünki məxrəci də irasiyonlardan azad eləməliyik. 20 vurulsun kök altında 10. Bölünsün kök altında 10'u kök altında 10'a vuranda məxrəc irasiyonlardan azad olub olacaq 10. Burada da 20 ilə 10'u ixtisar aparacağım. Burada 2 qalacaq. Yəni cavab olacaq neçə? 2 vurulsun kök 10. Yəni 2 kök 10. 2 kök 10 deməli cavabımız D variantı 2 kök 10. 12-ci suala baxırıq. Bu sualda da əslində bayağı dedim buna biraz. Deməli burada əgər balaca ədəd kökü üstüsə kökün altında. Bu digərlərində o kökü üstə gətirmək lazımdır. İndi baxaq. Biz bilirik ki yuxarıda bir kəsr xətti yazım. 48 nədir? Kök 3 vur nə? 16. 16'dan neçə çıxır? 4 çıxır. Bu deməli 4 kök üstü. Şey verin. 4 içəri 16 kimi daxil olsa, 16, 4'ün kvadrat kimi. 16'ın üstü var, 48. Bunun yerinə 48, yəni 4 kök üstü yazdım. İndi üstə gəlsin nə? Kök 5'i də yazıram 5 kök üstü. Niyə? Üstə gəlinsin 5 kök üstü. Niyə? Çünki 5 içəri 25 kimi daxil olacaq, kvadrat kimi. 25'i 3'ü var, neçə yer? 75. Çıxılsın, o digəri onsuz da kök üstüdür. Çıxılsın, 3 kök üstü. Aşağıda isə 27'ni yazıram 9 vur 3 kökün altında. 9'dan kökün altında necə çıxır? 3 çıxır. 3 və kökün altında bir dənə 3 qalır. 3 kök 3. Bərabərdir. Bərabərdir. Buradan yazıram. Deməli, yuxarıda almışam, aşağıda 3 kök 3 qalıb. O heç. Yuxarıda almışam ki, 9 dənə kök 3 çıxılsın 3 dənə kök 3. Yəni, 6 dənə kök 3. 6 dənə kök 3. Burada görürsən, kök 3-lər ixtisar gedir. 3-dən də 6 gedir. Burada qalır 2. Deməli, cavab neçə olur? 2. Açıq sual idi, cavabımız 2. 13-cü sual, bu çox maraqlı sualdır. Xatırladım ki, ən maraqlı sual, mən düşünürəm ki, bu olur. Deməli, ifadənin qiymətini hesablayın. Bu ifadəyə bir x bərabərdir, bir x desəm. X desəm. Baxın, elə ümumisinə x demişəm də. Baxın, buradan indi baxsaq, elə bir ki, bir dənə 56-nı buradan silsək, nə olacaq? Yeni x olacaq. Çünki eyni prinsiplə gedirək, eyni bir qanuna uyğunluq periodla gedir də elə bilirik. Eyni dövr eləyir. Kökün altında 56 üstə yazsın. Kökün altında 56 üstə yazsın. Nöqtə, nöqtə, nöqtə. Deməli, bunu kökün altındakına da x deyəcəm. Yəni, bu formada. Yazacağım kökün altında 56, həmin o ifadəyə göstərdiyim, ayırdığım yerə bir x demişəm. Üstə gəlsin x, ümumi ifadəyə də x demişəm axı. Bərabər x yazmışam. Ona görə bərabər x. Vəsio, bunu həll eləmək üçün hər tərəfi kvadrata yüksəlsək, qalacaq 56 üstə gəlsin x,
beraberdir x'in kvadratı. Çünkü her tarafı kvadrata yükselmişim. Ha, bunu da kvadrat terliğe getirirsek x kvadratı çıxılsın x çıxılsın 56 beraberdir 0. Ha, bunu da köklərini tapmaq üçün neyin yerim? X x koyaram. 56 da deməli 7 vur 8'dir. Hansı mənfidir? Bu mənfidir, bu müsbətdir. Ha, bunun kökləri nə olacaq onda? X1 olacaq. Müsbət 8, x2 olacaq, mənfi 7. Kökləri müsbət 8, mənfi 7. Mən x'i nəyə demişdim? Kökün qabağına, kökün bərabərliyin sonrasına. Deməli, kökdən mənfi 7 çıxa bilməz axı. Deməli, mənfi 7, mənfi 7 ola bilməz. Deməli, nə olacaq? 8. Yəni, bir sözlə, ifadənin qiyməti 8'ə bərabərdir. Düzgün cavab 8. Açıq sual idi. Bunu bir başqa sözlə nə demək olar? Belə praktik yoluna. Deməli, 56'nın üzərinə nələrsə gəlib və kökdən çıxıb. 56'nın üzərinə nəsə gəlib, kökdən çıxmalıdır. 56'dan sonra gələn kök ifadə nədir? Elə bir düşünün ki, kökün altında 56 var. Ondan sonra kökdən çıxan ədəd. Kökün altında təbii ki, 64 olar da 8 çıxsın. Və salam. Deməli, mən neyin eməliyəm? 56'nın üstündə belə çıxır ki, nə gəlməliyəm ki, kök 64 eləsin, 8 gəlməliyəm. Onda bizim cavabımız elə həmin 8 olacaq. Bax, belə bir praktik yol. Yəni, kökün üstünə, burada 56 üstünə mən 8 gəlsəm, kökün altından 64 olar, ondan da kök çıxar. Sonra, 14-cü sual. Belə qarşıq görünsə də, yəqin ki, sadə bir sual olar. Deməli, mən burada yenə, baxın, ümumi mötərizənin içində mənfi köküsü köküsə vursam, nə olacaq? Kökün altında... 3-cü dərəcədən 3-də 1, 3-də 1 kökün altında da o da. Daha doğrusu mötərizə yazmalıydım. Mötərizə 3-cü dərəcədən kökün altında 3-də 1. Mötərizəni bağlayıram. Köküs, mənfi köküsü müsbət köküsə vuranda. Elir 3, amma mənfi. Mənfi 3. Mənfi 3. Və bunu da necə yazaq? Mənfi 3-də nə deməkdir? 1 bölünsün şəklində yazmaq deməkdir. 1 bölünsün 3-cü dərəcədən 3-də 1-in kubu. 3-də 1-in kubu. Bu da nə deməkdir? Bərabərdir. 1 bölünsün, bu 3-dər də buradan gedir. Kök 3-dən, daha doğrusu kubla da 3-cü dərəcədən gedir. Qalır aşağıda bir dənə 3-də 1. Hə, 1 bölünsün 3-də 1 nə olur? Bu 3-də 1 tərsindən yuxarı qalxır 3 kimi. Qalır bura 3. Yəni bu deməkdir də 1 bölünsün 3-də 1. 1 vurulsun, 3 deməkdir. Bu da eləyir necə? 3. Düzgün cavab 3-dür. Açıq sual idi. Nəhayət, axırıncı sual. 15-ci suala gəldik. 15-ci sualda fikir verin. A kvadrat çıx B kvadratını soruşur. O nə deməkdir? Müxtəsər vurma düsturu. O nə deməkdir? A çıx B. A üstə gəlsin. B. A kvadrat çıx B kvadrat nə deməkdir? A çıx B. A üstə gəl B. A'nın da qiymətini verib B'ni də aparıb yerinə yazıram. Yazıram mötərizədə 3 üstü 30. A'nın qiyməti 3 üstü 30. Üstə gəl 3 üstü mənfi 30-dur. Üstə gəlsin 3 üstü. Bunlar sizi qorxutmasın. İslah gedəcək yəqin ki. Çıxılsın B'nin qiyməti. B'nin qiyməti 3 üstü 30. Çıx 3 üstü mənfi 30-dur. 3 üstü 30. Çıx olduğu üçün, baxın fikirə burada çıx olduğu üçün, mən də çıxa baxıram axı. Onda müsbət olacaq. Müsbət 3 üstü mənfi 30. Üstü mənfi 30 və mötərizəni bağlayıram. Bu A çıx B hissəsi idi. İndi digər A üstə gəl B. Yəni 3 üstü 30. Üstə gəlinsin 3 üstü mənfi 30. Üstə gəlinsin deməli 3 üstü 30. B-ni gəlirəm də üstünə. 3 üstü 30 çıx. Üstə gəlinsin 3 üstü 30. Çıx 3 üstü mənfi 30. Bax bu formada. Mötərizəni bağladım. Hə, indi fikir verin. Burada nə var? 3 üstü 30-lar gedir. Fikir verin. Bir mənfi, bir müsbət. Nə qalır? Qalır 2 dənə, 2 vurulsun 3 üstü mənfi 30, çünki 2 dənə dax. Və vurulsun, çünki mötərizənin qabağının arasında vurma var da. Burada nə gedir? Fikir verək, burada nə gedir? Burada da müsbət 3 üstü 30, mənfi 3 üstü 30-lar gedir. 2 dənə 3 üstü 30 qalır. Burada da qalıb 2 vurulsun 3 üstü 30 bərabərdir. Bərabərdir. Fikir verin, burada... 2-ni 2-yə vursam birinci, eləyəcək neçə? 4 vurulsun. 3 üstü, 3 üstü. Deməli, 3 üstü nə yazmalıyam? 3 üstü, mənfi 30. Vurma zamanı üstlər toplanır deyə üstə gəlsin 30.
3'e verim 10 dirhem. Vurma zamanı bunun üstünde menfi 30'du. Bunun üstünde 30'du. Onlar toplanır. Aha. Beraber deyir. 4 vurulsun. Tabii ki 3 üstü menfi 30 eləyir burada. 3 üstü 30'la toplanır. Eləyir 0. Silah gedir. 3 üstü 0 eləyir. 3 üstü 0 eləyir. Bu da nə deməkdir? Bərabərdir. 3 üstü 0. Axı 1'dir. O da 4 vur 1. 4. Düzgün cavab 4'dür. Açıq sual idi. Hələlik bu qədər dostlar. Kanala abunə olmağı unutmayın.